Neft ölçəsində yaşadığımız halda biz qaz tapıb işlədə bilmirik. Biz sizə məlumat ötürürük də, araşdırın, sizin məmurlarınız özbaşınalıq edir. Niyə görə şöçkə 500 manat pul alınıb, amma qaz verilmir? Kanalımıza Xırdalan rayon sakini Rəfilə Ağayevə müraciət edərək deyir ki, o 13 avqust 2021-ci ildə İnam Əliyev adlı şəxsən 17 min ilkin ödəniş edərək birinci mərtəbədən ev alıb. Vətəndaş evinin qazla təmin edilməsi ilə bağlı müraciət edib və onun evinə qaz xətti çəkilib. Sayğaca görə isə 500 manat pul alınıb. İndi isə binaya qazın verilmədiyini qaz idarəsində Samir adlı şəxsin razılığı olmalı olduğu bildirilib ona. Vətəndaş isə hələ də onun evinin nə səbəbə qazla təmin edilmədiyini bilmədiyini deyir və ölkə başçısı İlham Əliyev və vaqiyyatı qurumları müraciət edərək kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Ağayeva Rəfilə Aslan qızı. 13 avqust 2021-ci ildə Əliyev İnam Rafiq oğlundan ilkin ödəniş 17 min ödəməklə Xırdalan şəhəri Füzuli küçəsində apartmanın birinci mərtəbəsindən ev almışam. Mən evi alanda İndi şəxsən İnan müəllimin özü və ortağı Elçin Dadaşov demişdilər ki, 3 gün ərzində binaya qaz veriləcək. Dedişlərinin video görüntüsü də məndə var. Amma indi biz 3 aydan artıqdır ki, binada yaşamağımıza baxmayaraq, qaza şötçik qoyulub, qaz çəkilib, amma qaz binaya verilmir. Şötçikə görə də əlavə 500 manat pul ödəmişik. Səbəb onu göstərirlər ki, yəni mən Elçin Dadaşovla əlaqə saxlamışam, İnan bəyin məndə əlaqə nömrəsi olmadığına görə müqavilədə yazılan nömrə, İnan bəyin nömrəsi adı yazılıb, amma telefona cavab verən Elçin Dadaşovdur. Elçin Dadaşovla dəfələrlə əlaqə saxlamışam, nə səbəbə qazın verilmədiyini soruşmuşam, bildirib ki, qaz idarəsində Samir adlı şəxs var, onun razılığı lazımdır qazın verilməsi üçün. Amma hansı səbəbdən bilmirəm, Samir adlı şəxs razılıq vermir və binaya qaz verilmir. Hazırda biz bu vəziyyətdə yaşayırıq. Paltonla otururuq evin içində soyuqdan, yəni ev yaşanacaq vəziyyətdə deyil, çox soyuq vəziyyətdədir. Mən buradan cənab prezidentə səslənirəm. Cənab prezident həmişə deyir ki, rüşvətxor, korrupsioner məmurların cəzalandırırıq, tədbir görürük əhalini incidən məmurlar barəsində və məlumatı olmadığını bildirir. Mən buradan vətəndaş olaraq səslənirəm və bildirirəm. Yəni bu, mənə elə gəlir ki, vətəndaşa qarşı edilmiş haqsızlıqdır. Həmin Samir adlı şəxs ki, hər kimsə araşdırılsın və binaya niyə qazın verilmədiyini soruşsunlar ki, niyə görə verilmir, niyə görə vətəndaşlar bu cür əziyyət çəkilməlidir. Tarif şurası qazın pulunu qaldırıb, heç olmasa qazı versin ki, qaldırdıqları qazın pulunu bir təhər işlədib, əziyyət çəksək də ödəyəcək də o pulu. Amma bizim binaya hələ də 21-ci əsrdir, şəhərin ortasında biz qaz üzünə həsrət qalmışıq. Qazdan istifadə edə bilmirik. Çox xahiş edirəm, yəni bunu nəzərə alsınlar. Yəni, başqa vaxt subutlar istəyirlər, faktlar istəyirlər. Mən faktla, subutla deyirəm də ki, Elçin Dadaşov, İnan bəyin ortağı Elçin Dadaşov binanı satan şəxslər bildirir ki, qaz idarəsində Samir adında şəxs var, qazın binaya verilməməsinin səbəbkarı odur, o razılıq verməlidir. Razılıq vermir. Hansı səbəbə razılıq verilmir? Bu araşdırılsın. Yəni, biz niyə görə əziyyət çəkməliyik? Biz qaz, işıq, neft ölkəsində yaşadığımız halda biz qaz tapıb işlədə bilmirik. Yəni, bu vətəndaşa qarşı olunmuş ədalətsizlikdir və xahiş edirəm ki, nəzərə alınsın, bu araşdırılsın, niyə görə vətəndaş əziyyət çəkir, araşdırılsın, cənab prezident, vətəndaşların səslənir, heç mən deyiləm, dəfələrlə bu cür şikayətlər olunur. Yəni, siz deyirsiniz, bizə məlumatlar çatmır, biz sizə məlumat ötürürük də, araşdırın, sizin məmurlarınız özbaşınalıq eləyir. Əgər bu bina istismara yararlı deyildisə, niyə görə onda qaz çəkilib, bura şotçik qoyulub, amma qaz verilmir? Niyə görə şotçikə 500 manat pul alınıb, amma qaz verilmir? Çox xahiş edirəm, araşdırılsın bu.